Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əliliyi müəyyən edilmiş şəxslərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı bir sıra tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən Əmək və Ailənin Sosial Müdafiəsi Nazirliyi bu şəxslərin 2021-2025-ci illər ərzində mərhələlərlə mənzil və ya fərdi evlə təmin edilməsi üçün prezidentə razılaşdırılmaqla tədbirlər planını təsdiq edib həyata keçirəcək. Dövlət başçısı görkəmli elm xadimi Lütfizadənin 100 illiyinin qeyd edilməsi haqqında da sərəncam verib.